Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan bildirildiyinə görə, Quba rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları rayon ərazisində təmiz hava aylığı ilə bağlı tədbir keçiriblər. Texniki nasazlığı olan atmosferi normadan artıq çirkləndirən, yəni ixrac etdiyi zərərli qazın miqdarının normadan artıq olan avtomobillərin sürücüləri barədə müvafiq tədbirlər görülüb. Yol polisi əməkdaşları sürücülərin diqqətinə çatdırıb ki, nasaz nəqliyyat vasitələrini idarə etməsinlər. Çünki yol hərəkəti haqqında qanuna görə hər bir sürücü nəqliyyat vasitəsini saz vəziyyətdə və qaydalar çərçivəsində saxlamağa borcludur. Bu sürücülərin qanunla nəzərdə tutulmuş vəzifələrindən biridir. Aydın Adgözəlov, Qurban Vidadioğlu bu gün informasiya proqramı üçün.